Azərbaycanın Qarabağı hətta belə bir fürsət yaransa belə döyüşlə geri almaq istəyinin olduğu iyul döyüşlərində görünmədi. Gördük ki, yoxdur. Ona görə də Azərbaycan hökumətinin buna can atdığını söyləməyə əsas yoxdur. Həm də açıq başqa səbəbdən yoxdur. Bilirsiniz, böyük müharibə böyük xərc deməkdir. Və böyük savaş, böyük xərclər mən bilən onların planlarına daxil deyil. O acından ölən, elə İlham Əliyevin dili ilə deyirəm, Ermənistan ən müasir Rusiya təyyarələrini alır. Ki, ölkəmizin içində milli birlik yoxdur. Azərbaycan hakimiyyətinin özünün o qabiliyyəti yoxdur ki, dünya mediasına çıxıb ictimai rəy yaratsın. İlham Əliyev xalqımıza güvənərək axıra qədər getdi və Azərbaycan ordusu şanlı bayrağımızı Şuşadan asdı. Bu böyük bir qələbədir. Nə oldu bəs?